Millet, milletin adı dinə bağlı, elə bağlıdır. Türk, elin adı Türktür. Dilin də adı bizdə elə bağlıdır. Türkçə, Ərəbçə. Katiyyə biz Ərəbistanca deməyiz, İngilistanca deməyiz. İngilizcə deriz, Ərəbçə deriz. Onun üçün bizim dilimizin adı da Türkçədir. Həm biz kəndimizə Türk deriz, həm başqaları bizə Türk der. Bu İstalin zamanından burada Bakıda moda oldu. Yani moda böyle İstalin Türk sözünden çekiniyordu, korkuyordu, nefret ediyordu. Dr. Cavad Heyət azərbaycanlı çağdaş türkoloq, həkim, ədəbiyyat tanıyan və yazıcı idi. Təhsilatı tibb və cərrahlıq sahəsində olub və Azərbaycan ədəbiyyat tarixi və Azərbaycan türkcə tədqiqatçı kimi məşhur olubdur. Cavad Heyət 1304-cü günəş ilində Təbrizdə ziyalı bir ailədə doğuldu. Dr. Cavad bir neçə dostu ilə birlikdə Varlıq dərgisini yayınlayan Dr. Cavad Heyət türkolojiyə aid 7 cild kitabın və yüzlərcə məqalənin müəllifidir. Dr. Cavad Heyət eyni zamanda Azərbaycan Cumhuriyyəti Üniversitələrinin fəxri döktürü və profesorudur. Türk Dil Qurumunun şərəfli üyəsi İstanbul Üniversitələrinin həm tip və həm də türkoloji dalında fəxri döktürüdür.